Dediğimiz gibi hazırda Gürcüstan parlamentin karşısında etiraz aksiyaları devam edir. Etiraz aksiyasının iştirakçıları esas taleplerinden biri tabii ki yine de Daxili İşler Naziri Giorgi Qaxaryanın istifa vermesidir. Bununla bağlı onlar Daxili İşler Nazirine günün sonuna kadar vaxt veriblər. Diğer esas taleplerinden biri ise iyunun 20'sinde aksiyanın amansızlıkla dağıdılmasında iştirak edilen polislerin cezalandırılması. Bundan əlavə saxlanılan şəxslərin azad olunmasıdır. Və digər tələb isə bundan ibarətdir ki, etiraz aksiyasının iştirakçıları tələb edirlər ki, proporsional qaydada növbədən kənar parlament seçkisi keçirilsin. Bu arada bir məlumatı da nəzərinizə çatdırmaq istəyirəm. İyulun 8-dən etibarən Gürcüstan Hava Yolları Şirkətinin Rusiya ərazisindən uçuşlarına qadağa qoyulur. Bununla bağlı Rusiya Nəqliyyat Naziri məlumat yayıb. Məlumata əsasən Gürcüstanın bununla bağlı 2008-ci ildən ödənilməmiş borcları var. Borcların həcmi 792.583 ABŞ dolları, 592.251 Rusiya rubludur. Bundan əlavə Rusiya Xarici İşlər Naziri məlumat yayıb. Belə ki, nazirliyin tələbinə əsasən Gürcüstan hökuməti Rusiya vətəndaşlarının və rusiyalı jurnalistlərin təhlükəsizliyinə təminat verməlidir. Bununla bağlı nazirliyi açıqlamasında bildirir ki, beynəlxalq təşkilatlar, xüsusilə də ATƏT bununla bağlı məsələlərə xüsusilə nəzarət edəcək. Rusiya Xarici İşlər Nazirliyi də Gürcüstanda baş verən prosesləri xüsusi diqqətlə izləyir. Məndən olan məlumatlar, hazırki məlumatlar bunlar idi və hadisələrin inkişafını izləməkdə davam edəcəyik. Rahim Tarverdiyev, Tbilisi, Gürcüstan, xüsusi olaraq Real TV üçün.